Kemal Bey, siz de yəqin ki bu son açıklamalardan xəbərdarsınız, prosesleri yaxından izləyirsiniz. Hansı ki bir çox media mənbələrində Ermənistanın bu yeni dəmir yolu xətti istəyinin üç tərəfli bir geçici qrupunun son iclasında qəti şəkildə rədd edildiyinə dair məlumatlar da yayımlandı. Amma indiki vəziyyəti biz əgər götürsək, hansı ki yavaş-yavaş artıq real addımlara, praktika addımlara doğru gedildiyini biz müşahidə edirik. Ermənistan belə bir dövrdə əsas müzakirə mövzusu olan Zəngilandan Mehriyə, oradan da Horadizə nəqliyyat xəttinin çəkilməsi məsələsindən əvvəl bu iddianı ortaya atır. Niyə məhz indi, niyə məhz həmin məsələni bir kənara qoyub bu iddianı ortaya atır və əgər bu təklifdə israr etsə, onda diplomatik müstəvidə hansı addımlar atılmalıdır? Xahiş edəcəyi bu iki suala cavabı bizim üçün aydınlaşdırasınız. Əvvəla Ermənistanın Baş nazirinin müavini Meher Qriqoryanın fikirleri siz də proqramın verilişinin əvvəlində vurguladınız kimi bugün dünən dediklərlə bugün dedikləri uyğun deyil, üst üste düşmür. Məsələn, onlar deyirlər ki Meğri Mincivan Horadiz hissəsində bu dəmir yolu tikilmədən öncə Naxçıvandan İrana bir yol çəkilsin və onlar istifadə etsin. Burada marağı nədir? Biz ümumiyyətlə Zəngəzurdan Meğri Horadizə qədər olan yolu nəzərdə tutsaq, bura maliyyə imkanları var. Bunu təxminən hələ həmin bu Qriqoryan belə bəyan etmişdi ki, 200 milyon dollar vəsait tələb olunur. Amma bunun Ermənistanın necə tapacağı, Ermənistanın maddi resursları da buna imkan vermir. Və üstəlik bunu deyir ki, bu dəmir yolunun çəkilməsi 3 il vaxt aparacaq. Və burada bunların iki əsas hədəfi var. Birincisi odur ki, bunlar eyni zamanda fikir verir. Naxçıvan üzərindən, Naxçıvandan İrana dəmir yolu çəkiləcək və bunlar ondan istifadə edəcəklər. Və eyni zamanda həm öz maraqlarını güdürlər, diqqət edin, həm də İranın maraqlarını. Və İran da, mən əminəm ki, İran da bu Qriqoryanın sözlərindən, bu bəyanatından razıdır. Halbuki bu İranın Xarici İşlər Naziri Bakıda idi, bunu özü ifadə edə bilərdi. Və onlar Azərbaycan hökumətini, mən indi bu, bizdə rəsmələ bir açıqlama görməmişəm. Amma Ağbənd, Meğri, Naxçıvan yolunun, dəmir yolunun inşası bitmədən görünür Azərbaycan tərəfi Naxçıvan üzərindən İrana dəmir yolunun çəkilməsinə razı deyil. O ki, qaldı Ermənistan israr etsə bu məsələdə nə olacaq? Heç bir şey, Ermənistan bu məsələdə israr etməyəcək. Yəqin ki, bu üç tərəfli görüşlərin orada bir dövlət də Rusiyadır. Və Rusiyada bu prosesi məncə diqqətlə izləyir və diqqətlə izləməlidir və Ermənistanın dünən dediyi ilə bugün dediyinin üst-üstə düşmədiyini görməlidir və buna adekvat münasibət göstərməlidir. Ermənilər maksimum burada məqsədləri olur ki, bunu zamana yaysınlar, bunu prosesi burası uzatsınlar, çünki Paşinyan iqtidarda qalmaq istəyir, 3 il müddətə bunu uzatmaq istəyirlər, amma öz maraqlarını güdüb İranla o əlaqələrinin, iqtisadi əlaqələrinin qopmasını istəmirlər. Siz bilirsiniz ki, Gorus-Qafan yolunun 21 kilometri bizim nəzarətimizdədir. Çünki 30 il işğal müddətində İran və Ermənistan əməkdaşlıq edirdi. Orada milyonlar qazanır. Amma bugün o status quo ortadan çıxıb, ortadan yoxdur. Və ona görə də İran və Ermənistan öz mənafələrini güdərək məhz bunu ortaya atırlar. İran bunu deyə bilmir, Ermənistana deyir. Ermənistan həm bunu deməklə iki məqsədi var. Həm o Gorus-Qafan yolunda o, bilirsiniz, o itkilər var. Onu qarşılamaq istəyirlər, yeni Naxçıvandan çəkilən yolundan. İkincisi isə o 3 il müddətinə deyirlər, 200 milyon təbii ki, həm onu necə Ermənistan büdcəsindən o vəsait ayrılacaq və Ermənistan onu 3 ilə uzatmaqla həm də biraz da Paşinyanın öz siyasi iqtidarlarının, hakimiyyətlərinin ömrünü uzatmaq istəyirlər. Amma mən bunun Ermənistanın israrcı olacağını düşünmürəm, hesab etmirəm. Çox böyük ehtimalla məhz elə Rusiyanın, Kremlin təzyiqi ilə yenidən bir araya gələcəklər və bu məsələ məncə Naxçıvandan İrana dəmir yolunu çəkilməmişdən qabaq Ermənistan tez bir zamanda məhz Meğri, Mincivan və Horadiz yolunun, dəmir yolunun açılmasına bir şahidi ola bilərik. Çünki Ermənistanın başqa yolu yoxdur. Başqa yolu yoxdur, çünki bu 10 noyabr razılaşmasının qurğudur. Biz regiondakı kommunikasiya marşrutun, kommunikasiya xətlərinin açılması nəzərdə tutulur. Bu, Naxçıvandan İrana hansısa bir dəmir yolunun çəkilməsi 10 noyabr razılaşmasının bəndlərində yoxdur belə bir şey.
Bu yeni bir fikirdir. Yeni bir Erməni tərəfinin ortaya attığı yeni bir düşüncədir, fikirdir. O təklif deyək buna dırnaq arasında. Bu təklif də deyil. Və əsas sual yaradan məqamlardan biri də bu Təhlükəsizlik Şurasının katibi Armin Qırgən, biraz əvvəl də qeyd etdiniz, Azərbaycana səfərə hazır olduğu ilə bağlı bir açıqlama idi. Düzdür, bu açıqlama 3+3 formatı müstəvisində verilib və məlumdur ki, 6-lıq formatının növbəti iclası Ankara'da olacaq. Belə bir mərhələdə münasibətlərin hazırki mərhələsində Qriqoryanın açıqlaması necə fikirləşirsiniz? Nəyə hesablanır və kimlər üçün sülh carçısı görüntüsü yaradılır burada? Və ümumilikdə ikinci istiqamət də bundan ibarət idi ki, Ermənistanın müxalifəti ilə iqtidarı arasındakı bu münaqişə Ermənistanın Azərbaycan da daxil olmaqla 3+3 formatının irəliləməsinə böyük bir çətinlik yaradan amil kimi qalmaqdadır mı? Armen Qriqoryan, Nikol Paşinyan hökumətində biraz nisbətən mülayim, yumuşaq bəyanatlar verən siyasi personalardan, fiqurlardan biridir. Məsələn, o da nə deyir? Deyir, biz Türkiyə ilə Azərbaycanla ictimai televiziya, Ermənistan ictimai televiziyasına verdiyi müsahibədə bəyan edir ki, biz Azərbaycan və Türkiyə ilə münasibətləri normallaşdırmaq, əməkdaşlığa hazırdır. Hətta lazım gəlsə, orada diqqət edin, bir söz var, lazım gəlsə, deyir, biz Bakıya da, Ankara'ya da gedə bilərik və yaxud da Türkiyə və Azərbaycan nümayəndələri də Ermənistanı İravana gələ bilərlər və danışıqlar prosesini başlada davam etdirə bilərik. Ermənistan Türkiyə ilə münasibətlərini bilirsiniz, artıq xüsusi nümayəndələri təyin olunub. Bu Ermənistanda yenə də Paşinyanın etimad etdiyi Ermənistan Milli Assambleyasının, Ermənistan parlamentinin vitse spikeri Ruben Rubinyan və Türkiyə tərəfindən isə Türkiyənin ABŞ-dakı keçmiş səfiri Sərdar Kılıçdır. Ermənistan daxilində birisi Türkiyə Ermənistan münasibətlərinin yaxşılaşmasını istəməyənlər var. Bu normaldır. Çünki onlar düşünürlər ki, bu Ermənistan daxilində türkləşdirmə meyillərini artıracaq. Bu Ermənistanın xarici siyasətində bu zamana qədər o qondarma soyqırımına bağlı məsələni aradan qaldıracaqlar və sonra Türkiyənin tələbinə uyğun olaraq Ermənistan konstitusiyasında bu ağrı dağ məsələsi çıxarılacaq. Amma bu da normaldır. Amma Ermənistan müxalifəti də çox gözəl bilir ki, 3+3 formatında olsun və yaxud da ki, Ermənistanla Türkiyə qarşılıqlı olaraq, ikili anlaşmalara uyğun olaraq, üz-üzə bu prosesi inkişaf etdirmək əzmindədir. Çünki Ermənistan elə bir bölgədədir ki, nə ermənilər bu ərazini, Cənubi Qafqazı tərk edib gedəcək, nə də Azərbaycanlar və Türklər. Və nəhayət bunlar bir araya gəlməlidir. İkincisi də ki, Ermənistan müxalifətinin, revanşist qüvvələrin argumentlərindən biri də odur ki, Türkiyə burada istədiyinə nail olur və Türkiyə bu prosesi, Ermənistanla münasibətləri normallaşması prosesini Türkiyənin Xarici İşlər Naziri Çavuşoğlu'na dediyi kimi Azərbaycanla birgə koordinasiya şəklində aparır. Və Ermənistan tərəfi də Ermənistan müxalifətinə narahat edən budur. Deyir, sabah artıq deyir, qondarma arsaq mövzusu ortadan çıxır, bizim Ağrı Dağ məsələsi artıq ortadan çıxacaq və ondan sonra Ermənistan erməniliyin o varlığı olan, Ermənistan xarici siyasətinin əməl prinsipi olan o qondarma soyqırımla bağlı məsələləri biz bir daha gündəmə gətirməyəcəyik. Amma burada bir digər ünsür də erməni diasporudur. Erməni diasporuda mən diqqətlə izləyirəm onları. Onlar da hələ ki prosesi gözləyirlər. Çünki onlar açıq deyək, nə Ermənistan müxalifətinin tərəfindədirlər, nə də konkret olaraq Paşinyan iqtidarının tərəfindədirlər. Ortadadırlar. Proseslərin gedişini, bundan sonra bu danışıqlar prosesində nə baş verəcəyini, ondan sonra onların Amerikadakı, Avropadakı erməni diasporunun rəhbərləri bunu açıq bəyan edirlər. Yəni, konkret ortaya hər hansı bir öz münasibətlərini açıqlamayıblar, prosesləri gözləyirlər və mən düşünürəm ki, artıq bu charter reislərin bərpa olunması və yay aylarına qədər ehtimalla Ermənistan və Türkiyə münasibətləri, iqtisadi münasibətlərin biz müəyyən müsbət nəticələri görə bilərik. Çünki bilirsiniz, 44 gündür müharibə başlayanda Ermənistan Türkiyədən ixraz etdiyi məhsulları 6 aylıq müddətlərlə baykot edirdi. Yanvardan mən gözləyirəm, üzümüzə gələn aydan bu baykot aradan qaldırılacaq. Yay aylarında əgər proses hər hansı bir maniyyə çıxmasa və yaxud da hər hansı bir üçüncü qüvvə maniyyəçilik törətməsə, mən ümid edirəm ki, Ermənistan-Türkiyə münasibətləri də normallaşacaq və eyni zamanda Azərbaycanla münasibətlər normallaşacaq və Ermənistan da bir dövlət kimi artıq
bu iqtisadi buruqandan çıxacaq, iqtisadi problemlərin həlli istiqamətində müəyyən müsbət addımlar, müsbət nəticələr əldə etmiş olacaq.